Kəmçi sakinlərdə Azərbaycanın müstəqilliyinin mükəmləndirilməsi, xalqımızın maddi rifah halının yaxşılaşdırılması, ölkəmizin iqtisadiyyatının beynəlxalq standartlar səviyyəsinə yüksəlməsi, respublikamızın beynəlxalq aləmində imicinin köklü şəkildə artırılması üçün gecəli gündüzlü zəhmətə qatlaşan Prezident İlham Əliyevə dərin ehtiramlarını bildirdilər, ən xoş arzularını yetirdilər. Bütün dövrlərdə Azərbaycanın dövlətçiliyinə xidmət etmişsiniz. Müstəqil Azərbaycanımızın, müstəqil dövlətimizin müstəqilliyini gücləndirmişsiniz. Azərbaycan üçün ən çətin dövrlərdə şəmkirlər Azərbaycan dövlətçiliyinə dayaq olmuşdur, arxa olmuşdur. Bütün Azərbaycan bilməlidir.